uşaqlarımdır. Yəni imkansız ailəyik biz. Bəli. Bizim qazımız qaz elə neçə illərdir elə müraciət edirik. Artıq da heç kim bizim insan gözündə görmür. Heç kim bizim şikayətimizə baxmır. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Fərid Əliyev bildirir ki, o 3 yaşlı övladı ilə birgə yaşadıkları evdə mavi yanacaq üzünə həsrət qalıblar. Bununla bağlı müraciət etdikdə isə ona öz hesabına çəkməli olduğu bildirilib. Vətəndaşın heç bir yerdən gəliri olmadığından bunu etməyə maddi imkanı çatmır. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun evinin qazla təmin edilməsini xahiş edir. Hər vaxtınız xeyir. Mən Gəncə şəhəri Məhsəti qəsəbəsi 32-ci küçədə yaşayıram. Vəziyyətimiz bax budur. Çəkiliş aparın. Bu uşaqlarımdır. Yəni imkansız ailəyik biz. Bəli. Bizim qazımız qaz elə neçə illərdir elə müraciət edirik. Artıq da heç kim bizim insan gözündə görmür. Heç kim bizim şikayətimizə baxmır. Bu belə olmaz. Biz də Azərbaycan vətəndaşıyıq, sırf Azərbaycan oğlanlarıyıq, insanı. Yəni 3 balam var, bunların 4 ildir, 5 ildir mən istilik sistemindən təmin edəmirəm. Yalnız və yalnız əhqaf tayları yandırıram, salafan, kutu, buna var şəraitim budur, 2 otağım var, 2 otağım var. İstilik sistemindən də bu otaqlarımı mən qızdırmaq istəyirəm. Yalnız bax, mənim yaşayışım budur. Mən buranı nə ilə qızdıra bilərəm? Heç bir şeylə. Heç bir gedirəm fəhləli yerlən 5 mad 10 mad. Yalnız elə çıxarışımı onunla edirəm. İndi də hansısa başçının hansısa da məmurun yanına gedirik şikayətimizi eləmək üçün. Deyirlər ki, və prezidentin sizə ayırdığı vəsait var və sizə bir belə hər bir evin qazı təmin olunmalıdır. Və bunlar haradadır? Kimə müraciət edirlik deyir, borumuz yoxdur, borunu özün almalısan. Nətər, bu nətər devlətdir? Mən bilmirəm ki, sıvarşikləri yoxdur bunlar. Bunlar nətər və cənab prezidentimiz bunun hamısını, ehtiyacını təmin edib. Və hər gün televizora baxırıq, orada 1 milyon, 9 milyon pul ayrılır ki, hansısa da kasıb ailələr varsa da onun əskərəyini təmin eləmək. Biz də heç də istəmirik. Yalnız və yalnız həmin qazla bizi təmin eləsin. Bunlar dolandıracaqdır. Bunlar Azərbaycanı inkişafa gətirəcəkdir. Gələcəyin əskəridir. 3 balam var. 2 oğlum var, 1 qızım var. Bu qışda bunun böyrəklər gedəndən sonra bu, bu nətər əmələ gələcəkdir, olmur belə. Kanal 13 olaraq məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Birliyin mətbuat xidmətinin rəisi Eldəniz Vəliyev bildirdi ki, sözü gedən küçədə qaz xətti yoxdur. Bir hissəsi də yeraltı politilin qaz xəttinə yaxın olan evlər öz vəsaiti hesabına qaz xətti çəkib. Həmin ərazinin qazlaşması dövlət proqramına yeni yaşayış massivi kimi salınmışdır, deyə məlumatda qeyd edilib.